Milli Məclisin İntizam Komissiyasının iclasında Baş Prokuror Kamran Əliyevin Azərbaycan Respublikası Milli Məclisinin deputatı Eldəniz Adiloğlu Səlimovun toxunulmazlığına xitam verilməsi haqqında parlamentə göndərdiyi təqdimata baxılıb. Xəbər veririk ki, toplantıda komissiya deputat Eldəniz Səlimovun toxunulmazlığına xitam verilməsi barədə rəy qəbul edib. Məsələ parlamentin sabah avqustun 3-də keçiriləcək plenar iclasına tövsiyə olunub.